Prezident İlham Əliyev və Azərbaycanda səfərdə olan Belarus prezidenti Aleksandr Lukaşenko Bakı Ekspo mərkəzində 17-ci Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı və 29-cu Azərbaycan Beynəlxalq Qida Sənayesi sərgiləri ilə tanış olublar. Azərbaycan və Belarus dövlət başçıları Bakı Ekspo mərkəzinin açıq sahəsindəki stendlərə də baxıblar. Daha sonra Gülüstan sarayında Prezident İlham Əliyevin adından Belarus prezidenti Aleksandr Lukaşenkonun şərəfinə dövlət ziyafəti verilib. Thank you.